Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova Beyləqan şəhərində Beyləqan, Ağcabədi, Laçın, Xocavənd, Tərtər, Füzuli, Bərdə və Ağdam rayonlarından olan vətəndaşlarla görüşüb. Görüşdə komitə sədri tərəfindən vətəndaşların fikir və təklifləri dinlənilib. Vətəndaşlar əsasən erkən nigah və boşanmaların yaratdığı problemlər, qadın və uşaq hüquqlarının müdafiəsi, məişət zorakılığına məruz qalma, sağlamlıq məsələləri və məcburi köçkünlərin evlə təminatı ilə əlaqədar müraciətlər ediblər. Müraciətlərin bir çoxu elə yerindəcə həll edilib. Bəzi məsələlər isə araşdırılmaq üçün nəzarətə götürülüb. Komitənin səlahiyyətlərinə aid olmayan müraciətlərlə əlaqədar vətəndaşlara hər tərəfli izahat verilib, icrası nəzarətdə saxlanılmaqla aidiyyəti strukturlara çatdırılacağı bildirilib. Ruziyer Fullazadə, Şamxal Cəliloğlu, Loğman İsmayılov, Dünya TV.